Manchester House klubuna yerindəki Fransal boğucunu izləyəcəyi Mateo Balderling də ümumiyyətlə əsasən Manchester House klubu daha çox əcəzari idmançılardan təşkil olmuş, əcəzari boğucularından təşkil olmuş bir komandadır, amma burada Fransa legionlər də yeni cəlb olunublar heyətə, əvvəllər Fransa legionləri yox idi, onlar yeni cəlb olunublar və elə məhz Bak Paysa səfər qarşılaşmasında biz həmin boğucuları izləyə bilirik. İndi isə 54 kq çəki dərəcəsində Bakfayz klubunun üzvü Məhəmməd Qurbanov ringə dəvət olunur. Məhəmməd Qurbanov yeni itmələr arasında dünya birinciliyinin qalibidir. Komandamızın 54 kq çəki dərəcəsində əsas boksçularından biri salıb. Düzdür bu çəkilər içində Qayrbek Yermaxanov da var. Qayrbek Yermaxanov dediyiniz kimi ötən mövcüm dünya boks seriyasına fərdi yarışlardan qalibi olubdur. Finalda Meksikalı Elias Emigidonu məğlub edib və o da bu mövcümdə komanda ayətində ən güclülərdən biridir. Bir daha qeydik ki, görüşlərimiz 5 round olacaq, hər biri 3 dəqiqə olmalıdır. Və yekun nəticədə 3 hakim və referi qalibi müəyyənləşdirəcək. Məhəmməd Qurbanov. Beləliklə, Məhəmməd Qurbanov artıq döyüşə hazırdır. Baku faizli ortası keçir. Və Vincent Legrand'la biz indi döyüş izləyəcəyik. İlk round başlayacaq. Dedim ki, döyüş 5 round ərzində keçilir və hər round 3 dəqiqə davam edir. İnanırıq ki, ilk döyüşdə komandamıza qələbə qazandıra biləcək Məhəmməd Qurbanov. Hər halda sonra biz döyüş izləyəcəyik və biləcəyik. Görək ki, ilk görüşdə Məhəmməd Qurbanov və yaxud da Vincent Legrand'dan hansı qalib gəldi. Beləliklə, hakim qısa şəkildə qaydaları bir daha idmançılara diqqətinə çatdırır və döyüş başlayır. Məhəmməd Qurbanov Vincent Legrand'a qarşı vuruşacaq. Qırmızı küncdə Azərbaycan komandasının üzvüdür və göy küncdə biz Fransalı boksçunu izləyəcəyik. Desert House klubunun Fransalı legendi. Beləliklə, döyüş başlanır. Baxa görək, 54 kq çəki dərəcəsində ən yüngül çəkidə mübarizə aparan boksçular çıxış edirlər. Dünya boks seriyasında bildiyiniz kimi 5 çəki var. Olimpiya boksundan fərqli var. Olimpiya boksunda isə 10 çəkidir və ən yüngül çəki dərəcəsi 49 kq çəki dərəcəsi hesab olunur. Yeri gəlmişən
əsas milli komandamız bizim bu günlərdə Qazaxıstana yola düşəcək və Qazaxıstanda 4 ölkənin iştirak edəcək beynəlxalq turnirdə mübarizə aparacaq boksçularımız. Həmin yarışda Özbəkistan, Qazaxıstan, Ukrayna və Azərbaycan idmançıları güclərini sınayacaqlar. Həmin yarışdan öncə isə Qazaxıstanda 10 günə davam edəcək təlim məşq toplanışı da nəzərdə tutulub. Yerli boksçularla birgə komandamızın təlim məşq toplanışı olacaq. Daha sonra isə 8 boksçu Qazaxıstandan artıq Bulqaristana birbaşa yollanacaq. Bulqaristanda nəvə stranja turniri keçiriləcək. Sofiyada hər bildiyiniz kimi fevral ayında həmin yarışa təşkil olunur. Düzü fevral ayında daha bir yarış var. Bu da Macaristanda Debrecen turniridir. Lakin bu dəfə bizim boksçular Debrecen turnirində iştirak etməyəcəklər. Çünki həmin vaxt komandamız artıq Qazaxıstanda olan 4 ölkənin iştirakı ilə təşkil olunmuş yarışda qüvvəsindən sınayacaq. Əsasən, Qazaxıstana Azərbaycan çempionatında 1-ci, 2-ci yerdən idmançılar aparılıblar. Yəni, ölkə çempionatında özlərini yaxşı tərəfdən göstərmiş boksçular heyətə cəlb olunublar. Və inanırıq ki, Azərbaycan milli komandası ilin ilk yarışına kifayət qədər yaxşı başlayacaq, uğurlu başlayacaq və biz milli komandamızın ilk qələbə sorağını eşidə biləcəyik. Hələ ki, ilk roundda hər iki boksçu ehtiyatlı tərzdə döyüşür. Məhəmməd Qurbanov aldatıcı hərəkətlərlə rəqibinə yaxınlaşmağa çalışır, ona dəqiq zərbələr vurmağa cəhd göstərir. Ancaq hələ ki, Vincent LeGrand'ına imkan vermir. Azərkeşlər bu dəqiqələrdə fəallaşmağa başlayırlar. Artıq Məhəmməd Qurbanovdan dəqiq zərbələr gözləyirlər və Qurbanov rəqibinə ringin ikinci rəsi çıxdıraraq ona dəqiq zərbələr vurmağa müvəffəq oldu. Hər halda onun bir neçə dəqiq zərbəsini biz izləyə bildik. Sağ əllə daha bir çəpəki zərbə vurdu rəqibinə. Ardıcı bir neçə zərbə vurur Qurbanov rəqibinə və get-gedə üstünlüyünü artırır. Bak, Fars klubunun üzü LeGrand'a müdafiə olunaraq rəqibinə zərbələr vurmağa çalışır, amma hələ ki LeGrand buna imkan tapa bilmir, çünki Məhəmməd Qurbanov buna imkan vermir. Azərbaycanlı boksçusu, Azərbaycan komandasının boksçusu hələ ki daha fəaldır və ilk raundda son saniyələr. Son saniyələrdə doğru rəqibinə bir neçə zərbə vurmağa çalışdı, amma özü də sağ əllə daha çıxdı, sonra rəqibin zərbəsini buraxdı. Və birinci round yekunlaşır, birinci round başa çatdı. İlk roundun ən maraqlarını indi izləyirik. İkinci round başladı. Məhəmməd Qurbanov və Vincent LeGrand arasında olan döyüş izləyirik və ikinci round hər iki idmançı fəal başladı. Ancaq Qurbanov rəqibinə daha çox zərbələr vurmağa çalışırdı. LeGrand isə əli ilə Qurbanov tutub saxlamağa cəhd göstərdi. Vaxtı ilə Rusiya milli komandasını yenitmələrdən ibarət Rusiya milli komandasının heyətində çıxış edib. Məhəmməd Qurbanov Rusiyada daha sonra döyüşlərdən ibarət yerma komandanın heyətində möhkəmlənməkdə çətinlik çəkib. Çünki bildiyiniz kimi 52 kilogram çəki dərəcəsində çox böyük rəqabət var Rusiya komandasında. Orada güclü idmançılar toplaşıb və Məhəmməd Qurbanov böyüklərin yarışında o qədər də yüksək nəticələr göstərə bilməyib. Amma Bakfars klubuna heyətinə cəlb oldu bu boksçu və Bakfars klubuna heyətində özünü yaxşı tərəfdən göstərməkdədir. Və hazırda Vincent LeGrand'da qarşılaşmada üstünlük ikinci roundda Qurbanovun tərəfindədir. Demək olar ki, Fransa idmançıya dəqiq zərbələr indirməyə imkan vermir o ikinci roundda.
İndi Legrand Legrand'a bir dəqiq zərbə vura bildi. Sanki bu dəqiqələrdə Əlcəzər komandasının boksçusu fəallaşmağa başlayır. Bu isə mənə gəlir ki, Məhəmməd Qurbanov bir qədər təşəbbüsü rəqibə verməsindən sonra reallaşdı. Çünki Qurbanov bir qədər sakitləşdi, belə deyə, rahatlaşdı və bunun nəticəsi olaraq Vincent Legrand dəqiq zərbələr vurmağa başladı. Amma indi yenidən Qurbanov rəqibinə zərbələr vurur, onu çətin vəziyyətə salmağa çalışır ikinci raundda. Bakfars klubun boksusunun üstünlüyü var. Rəqibinə ringi ikinci sıxışdıraraq ona dəqiq zərbələr vurmağa çalışır Qurbanov və azarkeşlərin böyük dəstəyini asıda siz eşidirsiniz. Kirman Olimpiya mərkəzində. Zərbələrinin davamını gətirməyə çalışır Qurbanov. Leqrandsa ayağınız müdafiə olunur və ikinci raundun son saniyələridir. İkinci raunda yekun vurulacaq artıq. Son saniyələr gedir ikinci raundda və beləcə ikinci raund başa çatmalıdır. Bəli, ikinci raund yekunlaşdı. Məhəmməd Qurbanov və Vincent Legrand arasında olan döyüşün ikinci raundda başa çatdı. Sonra üçüncü round başlayacaq. İlk iki rounddan sonra Qurbanovun üstünlüyü var. Bakfars klubunun üzvü hələ ki, rəqibindən daha yaxşı təsir başlayır, daha inamlı döyüşür. Və ikinci roundun sonlarında da o yenidən tam şəkildə üstünlüyü əllə aldı. Bu referin işarəsindən sonra üçüncü roundda start veriləcək. Hələ ki, boksçuları ringin kənarına getməsini istədi referi və hələ ki, üçüncü round başlamayıb. Və budur. Üçüncü roundda başlamalar və indi hakimi işarəsindən sonra üçüncü round start götürdü. Məhəmməd Qurbanovla Vincent Legrand arasında olan döyüşə davam edir. Bu görüşdən sonra çəksə 61 kq olan boksçular ringə dəvət olunacaqlar. Dünya və Avropa çempionu Albert Səlimov. Onun rəqibi Məhəmməd Əmin Oudahi olacaq. Oudahi də kifayət qədər təcrübəli boksçudur. London Olimpiadasında 4-də 1 finala kimi gəlib Məhəmməd Oudahi. Eləcə də dünya çempionatında iştirakçısı olub Bakıda. Yəni, heç də, belə deyək ki, sıradan adı rəqib deyil. Düzdür, Albert Səlimov təlbətə ki, 61 kq çəki dərəcəsinin favoriti hesabı olunur. Dünya və Avropa çempionu boksçu Rusiya milli komandasının uzun müddət idi ki, birinci nömrəsi idi. 60 kq çəki dərəcəsində. Üçüncü raundda sanki Vincent Legrand yorulub. Dünən mətbuat konferansında Əlcəzər komandasının baş məşqçisinə belə bir sual verildi ki, sizin komandanız 4 boksçu ilə gəlib Bakıya və belə də siz nə ümid edirsiniz? Çünki artıq bir döyüşdə Əlcəzər komandası məğlub hesabı olunur.
Lakin qonaqların çalışçısı, çalışdırıcısı vurğuladı ki, baxmayaraq ki biz 4 nəfərə gəlmişik, mən həmin 4 boksun hamısına inanıram və ümid edirəm ki, onlar özlərini Bakı ringində yaxşı tərəfdən göstərəcəklər və rəqibə layiqli müqavimət göstərməyi bacaracaqlar. Baxa görə kələ ki, LEGRAND 3-cü raunddadır. Geri qalır Məhəmməd Qurbanovdan, indi Qurbanovdan sağ həm sol əllə rəqibə dəqiq zərbələr vurmağa cəhd göstərir. Aşağıdan rəqibin çənəsinə doğru bandı zərbə vurmaq olar, amma hələ ki Qurbanov bunu reallaşdıra bilmədi. Sol əlində çox yaxşı zərbə salındı Qurbanova. Üçüncü raundda artıq başa çatır. Beləliklə üçüncü raundu yekunlaşır. Məhəmməd Qurbanov, Vincent LEGRAND arasında olan döyüşdə üçüncü raund başa çatır. Artıq 4-cü raund başladı. İlk döyüşdə Məhəmməd Qurbanov və Vincent LEGRAND qarşı-qarşıya gəlirlər. İndi çox qüvvətli zərbə Qurbanovdan və azarkeşlərlə buna emosional şəkildə reaksiya verdilər. Çünki çox effektli bir zərbə idi Qurbanovın zərbəsi. Deyəsən, Qurbanovın üzü qanıyıb, hər halda mən belə görürəm. İndi isə o rəqibə daha bir dəqiq zərbə vurdu. Referi qan o qədər çox deyil, buna görə də referi döyüşü saxlamır. Əgər təbii ki, qan çox olarsa və qaşı partlayarsa, o zaman hakim döyüş saxlayır və həkimlərdən bu görüşü davam etdirib etdirməmənin nə dərəcədə məqsədə uyğun olduğunu soruşur. Hələ isə buna ehtiyac yoxdur, çünki o qədər də çox qanamayıb onun üzü, yəni elə bir ciddi problem yoxdur. Boks üzrə yenitmələrdən ibarət milli komandamızda səfərə hazırlaşır. Komandamız Magnitogorskda keçiriləcək beynəlxalq turnirdə mübarizə aparacaq. Ümumiyyətlə, bu günlərdə Azərbaycan boksçularının həyatında çox zəngin, fəal günləridir. Yəni, istər böyüklərdən ibarət yığma komandamız, istər gənclər, istərsə də yenitmələr müxtəlif turnirlərə yola düşürlər. Hazırda gənclər də təlim məşq toplanışındadırlar və onların da Minskdə keçiriləcək turnirdə iştirak etmələri nəzərdə tutulubdur. Bir neçə gündən sonra artıq Azərbaycan boksçuları müxtəlif beynəlxalq yarışlarda öz qüvvələrini sınayacaqlar. Qurbanov məsafədə döyüşür, Vincent LEGRAND-a yaxın gəlmək imkan vermir və məsafədə rəqibə dəqiq zərbələr vurmağa müvəffəq olur. Döyüşü indi saxladı referi.
Məhəmməd Qurbanovun gördüyünüz kimi qanlı sildi həkim. Elə bir ciddi problemi yoxdur və yenidən döyüşü davam etdirmək olar. Bak, Fars klubunun üzvü 4-cü raundda da rəqibinə öz döyüş slobunu demək olar ki, diktə edir. 4-cü raundda da rəqibinə daha yaxşı döyüşür. Və artıq son saniyələrdir. Peki, növbəti 4-cü raundda başa çatdı. Əlici 5-ci raunda sonra başlayacaq. Biz 54 kq çəki dərəcəsində. Məhəmməd Qurbanov və Vincent LeGrand arasında olan döyüşü izləyirik. Bu görüşdən sonra Albert Səlimov və Məhəmməd Oldahi ringə dəvət olunacaqlar. Qeydə Qurbanov məsafə saxlayaraq vuruşur və rəqibinə dəqiq zərbələr vurmağa müvəffəq olur. İndi isə Vincent LeGrand Qurbanova sağ əli ilə dəqiq zərbə vurdu, amma o qədər qüvvətli olmadı bu zərbə. Artıq 3-cü mövsümdür ki, dünya boks seriyası davam edir. Ayıba bayrağı altında keçirilə bu yarışlar, amma qeydim ki, yeni bir Ayıbanda proyekt olacaq. Bu peşəkar boksla bağlıdır. Yəni, Ayıba bayrağı altında peşəkar boks ligası APB yaradılar. Və həmin peşəkar boks ligasını da artıq Məhəmməd Rəsul Məcidov da müqavilə bağlayıb. Dünya çempionumuz, olimpiyonların birinci mükafatçısı Məhəmməd Rəsul Məcidov da həmin peşəkar boks yarışlarında çıxış edəcək Ayıba bayrağı altında. Qeyddə ki, orada titul döyüşlərinin 12 round olması nəzərdə tutulur. Yəni, tam peşəkar boks yarışlarına uyğun şəkildə keçiriləcək həmin döyüşlər. Vincent LeGrand'ın da burnu qanayıb, amma da elə bir ciddi problemi yoxdur, yəni o qədər çox burnu qanamayıb, ona görə də döyüşü davam etdirir referi. Son saniyələri çox aktiv keçirdi Məhəmməd Qurbanov, adı çox əqibinə zərbələr vurur. Əlçət göz qaşı da indi qanıyıbdır, amma buna baxmayaraq o dayanmadan əqibinə zərbələr indirir və sonuncu 5-ci round beləcə yekunlaşır. Vincent LeGrand'ın da burnu qanıyır və çox maraqlıdır ki, son saniyələri kimi Qurbanov dayanmır və zərbələri davam elətdirir. Belə isə bu görüş yekunlaşır və əminlik edəmək olar ki, Məhəmməd Qurbanov bu döyüşdə qalib gəlir. Məhəmməd Qurbanov və Vincent LeGrand çox başlı mübarizə nümayiş etdirir.
Bir qədər sonra biz hakimlərin verdiyi qiymətlərlə tanış olacağıq. Baxa görək hakimlər futbolçulara neçə xal veriblər. İlk döyüş Məhəmməd Qurbanov üstünlüyü ilə başa çatdı. Məhəmməd Qurbanov ilk döyüşdə komandamıza qələbə qazandırdı və Bakfires Desethaus görüşündə artıq ilk qalib məlumdur. Bu Məhəmməd Qurbanovdur. Məhəmməd Qurbanovın qələbəsindən sonra komandamız pistol hesablarına keçir. Ancaq əlavə edim ki, Abdülqədir Abdullayev və Cuayb Bolotiyansla arasında olan döyüş olmayacaq. Çünki Bolotiyansla Bakıya gəlməyib və həmin görüşdə komandamız qalib elə olunacaq və ümumi hesab artıq 2-0 olacaq.